bugün inanılmaz dərəcədə dərin, insanın düşüncəsinə toxunan bir mənbə materialını araşdırırıq. Qiyamət surəsinin təfsiri. Yəni qiyamət gününün reallığı, dirilmə həqiqəti və bunun insanın hesabatlılığı üçün nə ifadə etməsi. Bu surənin ən təsirli tərəflərindən biri odur ki, mövzuya elə göydən yox, insanın içindən başlayır. İnsanın daxilində bəzən səssizcə yaşayan o fundamental şübhə ilə. Və surə çox kəskin, çox açıq bir sual verir. Məgər insan elə zənn edir ki, biz onun sümüklərini yığa bilməyəcəyik. Bu təkcə bir sual deyil, bu dirilməni qeyri-mümkün hesab edən düşüncəyə bir cavabdır. Amma diqqət edin, Allahın qüdrəti üçün təqdim olunan dəlil elə spesifikdir ki, insanı heyrətə gətirir. Mətn demir sadəcə sümükləri yığarıq. Daha irəli gedir və bildirir, biz insanı yenidən yaratmağa təkcə qadir deyilik. Hətta onun barmaq uclarını belə əvvəlki kimi bərpa etməyə qadirik. Burada bənan ifadəsi keçir, barmaq ucları. Bu isə çox düşündürücü bir mesajdır. Çünki barmaq izi insanın özünə məxsus imzasıdır. Eyni barmaq izi yoxdur. Bu bir insanın bənzərsizliyinin, fərdiliyinin izidir. Yəni ayənin səsi sanki belə deyir, səni ən xırda detalına qədər yaradan qüdrət, səni yenidən yaratmağa necə qadir olmasın. Və surə bundan sonra qəfil başqa bir istiqamətə keçir, kosmosa deyil, psixologiyaya. Bir anlayışa and içilir, ən-nəfsul ləvvamə. Yəni özünü qınayan nəfs. Bu, elə insanın içindəki vicdandır, özünü tənqid edən daxili səs. Möminin o hissəsidir ki, daim öz əməllərinə baxır və soruşur, yetərincə doğru idimmi? Bu qərarım düzgün oldu mu? Mən özümü aldatmadım ki. Və məhz burada çox böyük bir paradoks çıxır ortaya. Əgər bu vicdan insanın içində varsa, niyə insan yenə də gələcəyini yalanlamaq istəyir? Niyə insan yenə də inkar edir? Mənbə bu sualın cavabını çox real izah edir. Çünki qafil insan o səsi bastırır. O, nəticəsiz bir həyat istəyir. O, hesab olmadan istədiyini etmək istəyir. Gələcək cavabdehlik olmadan ani həzzi seçmək istəyir. Amma surə göstərir ki, inkar bir gün mütləq darmadağın ediləcək. Və bundan sonra artıq daxili mübarizədən çıxıb, günün özünün xarici reallığına keçirik, qiyamətin əlamətlərinə. Təsvirlər ani, sürətli və sözün əsl mənasında dəhşətlidir. Mətn deyir, gözlər bərələcək, insan qorxudan qamaşacaq, panikaya düşəcək. Ardınca ay tutulacaq. Sonra isə surə daha da böyük bir sarsıntını göstərir. İnsanların güvəndiyi iki böyük işıq mənbəyi, günəş və ay birləşdiriləcək. Sanki kosmik nizam büküləcək, sındırılacaq və düşünün, bizim səmamızın iki sabiti sadəcə yox olur. Məhz o anda insanın dili ilə bir cümlə qopur. Qaçıb getməyə yer haradır, sığınacaq haradadır. Amma cavab sərt və qətidir, şeir. Heç bir sığınacaq yoxdur. Yeganə istiqamət var Rəbbinə tərəf. Və surə deyir, o gün insana hər şey xəbər veriləcək. İrəli göndərdiyin hər şey, geridə qoyduğun hər şey. Yəni, etdiyin hər əməl, buraxdığın hər iz, verdiyin hər qərar. Və ən ağır həqiqətlərdən biri də budur. İnsan özü öz əleyhinə şahid olacaq. Hətta bəhanə gətirməyə çalışsa belə. Hətta məaziruhu, argumentlərini, haqq qazandırmalarını düşsə belə. Mətn deyir, bunlar qəbul olunmayacaq. Və bütün bu inkarın kökündə duran səbəb bir insan qüsuru kimi təqdim edilir. Keçici dünyaya dərin sevgi. Surədə bu ələcələ olaraq keçir, tələsik olan tez keçən dünya. Bu sevgi insanı elə ofsunlayır ki, axirət unudulur. Və bunun nəticəsində o gün insanlarda iki fərqli sima yaranır. Bir tərəfdə nadirə üzlər, parlaq nur saçan, işıqlı üzlər. Amma daha da dərin bir ifadə var. Onlar nazirə olacaqlar. Yəni Rəbbinə baxacaqlar. Təfsirlər burada çox aydındır. Bu metafora deyil. Mənbə səhih hədislərə istinad edir və bildirir ki, möminlər Allahı öz gözləri ilə görəcəklər. Digər tərəfdə isə basira üzlər, tutqun, rəngi qaçmış, qaranlıq üzlər. Və onlar əmindirlər ki, başlarına faqirə gəlmək üzrədir, bel qıran bir fəlakət. Və diqqət edin, bu qorxu qiyamətdə qəfil başlamır. Bu hiss ölüm anından başlayır. Mənbə kəllə sözünü işlədir, sanki son xəbərdarlıq kimi, artıq yox, artıq gecdir. Ruh boğaza, təraqiyə, körpücük sümüklərinə çatanda, insan anlayır bu ayrılıqdır, firaq. Və surənin o məşhur ifadəsi gəlir, bir baldır digərinə dolaşar. Təfsirçilərin çoxu bunu belə şərh edir. Bu, dünya həyatının son anı ilə axirət həyatının ilk anının bir-birinə qarışdığı məqamdır. Və surə bütün bu təsvirlərin sonunda dirilmə üçün son məntiqi sübutu verir. Deyir, öz başlanğıcını düşün. Sən bir vaxtlar zəif bir damcı idin, nutfə. Sonra yapışqan bir laxta, ələqə. Və həmin zəif başlanğıcdan Allah səni mükəmməl, mürəkkəb bir varlığa çevirdi. Burada sual ritorikdir.
Amma cavabı sarsıdıcıdır. Bütün bunları yaradan kəs ölülərə həyat verməyə qadir deyilmi? Və məntiq inkar edilməzdir. Əgər yoxdan var edən varsa, yenidən yaratmaq necə çətin ola bilər? Sonda isə çox təsirli bir detal var. Təfsirdə qeyd olunur ki, Peyğəmbəriniz bir səhabəsi son ayəni eşidəndə və ya oxuyanda sualdan sonra ucadan cavab verərdi. Ayə soruşur, məgər o ölüləri diriltməyə qadir deyilmi? Və səhabə cavab verərdi, səni təsbih edirəm, əlbəttə. Bu bizə yalnız bir məlumat vermir, bizə bir yol öyrədir. İnsanın öz mənşəyini xatırlaması, o saf qüdrəti düşünməsi və gələcəyin nə demək olduğunu dərk etməsi.